Rusya'da yaşayan bizim yerlilerimiz, hürmetli yerlilerimiz, kimler kimine inanır? Ukrayna'dan bugünkü gün bilirsiniz ki ülkeden çıkmak çok çetinleşti. Selam olsun. Selam olsun. Selam olsun aziz dostlarım. Rusya'da yaşayan bizim yerlilerimiz, hürmetli yerlilerimiz, kimler kimine inanır? Ukrayna'dan bugünkü gün bilirsiniz ki ülkeden çıkmak çok çetinleşir, demek olar mümkün değil kişiler için. Sabah Rusya'da bugünü gözleyir. Ne kadar ki tez değil, vıt karar verebilir. Rusya'dan öz cavan uşağları çıxartmağa məsləhət edirəm. Sonra gec olacaq. Salam. Dostlar, bu salam akşamınız xeyir. Bu videoya 1 milyon 600 min baxış olub. Necəsiz, nə var, nə yox. Rusiyada olan durum bilirsiniz. Qısa və konkret, mən öz bir 10-15 dəyərlik bəzi sübutları və bəzi baş verəcək olayları deyərək və canlı yayımı tərk edəcəm. Bəzi TikTok-da öz kanalımda bəzi paylaşımlar etmişəm. Gözəl dostlar, hər kəs şuurlu olan insan özünü ağıllı hesab edir. Bu təbii bir haldır. Biz və ya kimsə özünü o halda ağıllı hesab edir ki, dediyi, gördüyü, öngörüləri, düşündük şeyləri, dedik şeyləri düz çıxdığı təqdirdə. Elə deyilmi? Məncə də elədir. Gözəl dostlar, mən Rusiyadan çıxın, Rusiyada ürəyimə dammışdı. O demək deyil ki, Rusiya bugün dağlar idi. Yox, bunlar hamısı yerində otuzduracaqlar müvəqqəti olaraq. Gərginlik falan olsa da bunlar yerində otuzduracaqlar. Təbii ki, bu prosesləri. Mən şəxsi fikirlərimi deyirəm. Rusiyada hal-hazırda Ukraynanın gedən savaşda bilirsiniz ki, bir pik nöqtəsi var. Çoxlu insanlar ölür. Rusiyada çoxlu insanlar öldüyü üçün İnsanlar, validənlər çox gərgin bir durumdadır. Votovot vətəndaş ayağa qalxmaq durumu ola bilərdi. Mənim şəxsi fikirlərimdir, düşüncələrimdir. Bir insan kimi, psixoloq kimi, politoloq kimi, ekstrasiyas kimi sadəcə öz şəxsi fikirləri analiz edirəm. Bax, bugün gedən durumu mən belə analiz edirəm. Yəni, mən elə düşünürəm. Həmən o partlayış, sosial partlayış olmasın deyə mən bildiyim qədər ilə bugün bu Piroşindir, Piroşkidir, nədir? Oradan bu cür çıxışlar elətdirərək şəhərə doğru gətizdirirlər. Ya bunu özündən də böyük olan adamları tırqaya verərək bunu elətdirirlər, gətirirlər. Ya da ki, bu doğrudan da, mən inanmıram da, yəni doğrudan da bu adam şəxsən öz bu fikirə gəlsin və Moskvaya, Rostova doğru qayıtsın ki, çevirilişləmək fikirlə. Bu Priyojinin fikri olmadığını və bunun bu cəsarəti, gücü olmadığını. Dostlar, işidirsiniz məni? İşidirsiniz. Hə, yəni burada bu gedən prosesləri baş qatmaq üçün millətin gözündə kimisə pisləmək üçün ya şoygunu, ya qərasimi, nə isə biləməsi üçün burada mənim düşüncəm belədir. Ha, belə fikirləşirəm. Burada Ukraynada gedən savaşına daha çox patriot yaratması üçün, insanlarda inam yaratması üçün, insanlarda səfərbərlik gələcəyə də yenə etməsi üçün bir nəsə yaratmalıydı. Bu odur. Mən elə düşünürəm.
Putin'in xəbəri olmadan bu məsələlərin baş verdiyini inanmıram. Bu mənim şəxsi fikrimdir. Məncə Putin özü bu hər şeydən xəbəri var. Çünki Putin öz başına Putin deyil, mən elə düşünürəm. Putin dünyanın ən güclü iki liderası biri odur. Putin'i idarə edən hər hansı dünya təşkilatlar olduğunu düşünürəm. Mason mu deyim, nə mi deyim, nə mi, nə. Ola bilər bu sözlər mənə baha başa gəlsin. Çünki kimlərsə mənə deyər ki, Nadim, sən kimsən durub Rusiyadan və Putin'in planlarından və ya ondan bundan danışırsan. Heç kim, bir vətəndaş, bir bloger. Mənim haqqım var bunları analizlər edilməyə. Mən demirəm bələdir. Mən düşüncə bələdir. Mən belə düşünürəm. Belə ola bilər. O yüzden gözəl dostlar, Rusiyada daha insanlarda daha çox ha belə qorxu, ha belə inam. Söhbət cəmiyyət toplumundan gedir. Ve Rusiyaya inanmalı olan və Rusiyanın yanında olan ölkələrdən gedir. Çin, İran, nə bilim bu bəzi, məsəl üçün, SSR-dən dağılmış ölkələr, təbii ki, biz də varıq bunlar içində. Bütün orada yaşayan xalqlar və ölkələr Rusiyaya, Putinə inanmalıdır ki, bu proseslər, yəni ki, güya Prigojin oradan gətirirlər, orada proses düz getmir Rusiyada. Rusiya qədər düz getməyən prosesə görə Prigojin qalxıb ayağa, günahkar kimdi? Şoygu. Günahkar kimdi? Gerasim. Bugünün Prigojin'de onun vurulması, öldürülməsi, nəsə eləməsi, inan ki, bu qorxu yaratması üçün, yəni biz hər kəsin öhdəsindən gələ bilərik deyə edə bilərlər. Amma yox, onu öldürməsə, Şoygu ilə Gerasimi vəzifədən istifa edərək götürsə, onun istəyi odursa, ondan sonra Piraşki də nədir, qayıtsa savaşa, təbii ki, burada daha böyük təkanlar olacaq və Rusiya başqa cür bir şəkildə formalaşaraq, təbii ki, orada mənə ələ gəlir ki, Çinin onun bunun gətirdiyi bir müddətlik paralı əskərlər də yəqin ki var və bunlarla o gülən vəfa Fatimə gitsi də burdan vabşı. Sizin ağlasınız toyuqlar, nəyə gülürsünüz siz? Azı ağıllı hesab edirsiniz, bəzilər mənə burada dünya savaş gedir, dünya sabah o bir gün başımıza rəqət düşəcək. Dünya Rusiya ilə Ukrayna dağılsın, savaş olsun. Yax, sən otur burada keyfində, sən nə danışır, nəyə gülürsünüz siz? Oturmuşsunuz, bugün bir dənə TikTok'da oturan o petux cındır özünü satan bəzi bloggerlərə 5-10 manat kazanan yalancı bloggerlərə tutuldu da bir çoxu da orada. Tutuldu da bir çoxu da orada cəmaatın cibinə girənləri. Mənim kimi düz söz deyən heç baxan yoxdur. Cibimizə girən kartlardan pul silən TikTokerlər 1000, 1400, 2000 adamlar, 5000 adamlar izləyir canlı yayını. Nə verir onlar sizə? Siz gedin onlara gülə, özünüzə gülə, onların tayı olursunuz. Siz özünüzə gülə, nə o gülənlər, hansı ki onların tayınsınız, siz. Bir qram anlayışı ağlınız yoxdur. Dünya dağılır, siz nədən danışdığınızı, nəyə güldüyünüzü bilmirsiniz, siz. Uşaqlarınız yoxdur, öz canınız ki var, ananın ki, bacın ki var. Bugün ekran qabağında tutub buraları sallamaqla deyil, oradan sizə də pullu qaqaşlar yazacaq. Məclislər təşkil edib, 200-dən, 300-dən verib bugün yaşayacaqsınız. Söhbət bəzilərdən ibarətdir, bəzilər. Bəzilər qart hesablarından pulları silərək jeton almaq oyunları. Bəzilər, nə bilim, aftafa tutan, bəzilər işverənlik. Bu kimi insanlar deyə mənə gülənlər. Normal adamlar mənə gülə bilməz. Tupoylar bilin. O bir şey de bilsin, sizin kimi tupoy bəzi kütlə, o bəzi adamlara o heç nə belə demək lazım deyil. Rusiyada bizim 5-6 milyon adamımız var, orada. Bizim canlarımız, qardaşlarımız, bacılarımız var, orada. Mən deməliyəm də durma bu oyunlara getmə deyə. Qatılma bu oyunlara. Hamısı burada hökumətin özünün qurduğu oyunlar olduğunu düşüncəsindəyəm. Şəxsi fikrim belədir.
Çünkü siz bugün hərbidə işləyənlər, hərbidə olanlar ya Privojinin, ya nə bilim Şoygunun, ya kiminsə oyunlara getsəz, dövlətə qarşı çıxsaz Rusiyada. Sabah tutub basacaqlar, başınız oyun açacaqlar. Mən ona görə deyirəm də. Siz bugün Rusiyada o qədər bizim orada yaşayan hərbiçilər o var ki, heç bir kəs bugünkü gün orada əgər perevorot olan bir olay olsaydı, perevorot olan bir şey olsaydı, xalq ayağa qalxardı. Və Navalny içəridə olanda qalxardı. Və bir çox o cür şeylər. Əgər bunu eləyən Amerika, NATO, Avropa gücləri desə, Navalny tutanda millət qalxmışdı, onda eləyərdilər. Eləyə bilmədilər, çünki Putinə qarşı getmək mümkün deyil, bu çətindir. Nə oldu, bir dənə Privojin gəldi, Moskvaya yola düşübdü. Putin, onun qvarisi ondan qorxur. Bəsdir də, bəsdir sən Allah. Bunlara inananlar onların tayı olarlar. Bəzilər çəkirlər ki, təbii ki, bizim gözümüz bizi aldadır, bizim xulağımız bizi aldadır. Biz görürük, tanklardır, gəlirlər bir xeyla. Maşınlar, avtomatlı, əlində qollu avtomatlılar. Biz də inanırıq. Oy, da Rusiya, oy, çevir. Heç də çevirilişmiyə veriliş. Bunlar sadəcə, bax, bugün, bu dəqiqə, hal-hazırda heç bir ekstra ses bu barədə danışmaq, o doxu götü yoxdur. Üzr istə bu ifadəmə görə. Və ya bir politolog, bir psixolog. Heç kim bu barədə bir şey bugün danışa bilmir, danışa da bilməz. Onlar göy tutulanda, qurulayanda yağış yağacaq deyən adamlardır. Onlar savaşı görəndə savaş uzun gedəcək deyən adamlardır. Elə insanlara da aldanaraq gedərək, özünüzü aldatmayın. O ərə gedə bilməyən evdə qalanlar. O hansı ki ailədə problem olanlar, hansı ki uşaqlarda xəstəliklik olanlar. Onlar da o cür ekstra seyislərin qəbullara gedirib, pulları tökərək 1-2 ildə özünün ömründən aparma. Bax, şey getmək istəyirsə belə yerlərə. Gedirsinizsə, doğru, normal yerə gedin. Məni pisləyən bəzi alçaqlara mən 1-2 dənə nə dediyin düz olub deyə bəzi şeylər paylaşırlar. Mən özüm baxdım, öz verdiyim proqnozlara. Deyirəm, mən nə qədər düz, bundan artıq düz deməliyəm. Buyurun. Salam, axşamınız xeyir, dostlarım. Bir xatırladıram sizə. Bizim yerlərimiz, hörmətli yerlərimiz, kimlər ki mənə inanır? Ukraynadan bugünkü gün bilirsiniz ki, ölkədən çıxmaq çox çətinləşib, demək olar mümkün deyil kişilər üçün. Sabah Rusiyada bugünü gözləyir. Nə qədər ki tez deyil, vot-vot qərar verə bilər Rusiyadan. Öz cavan uşaqları çıxartmağa məsləhət edirəm. Sonra gec olacaq. Bəli, bunu demişəm. Rusiya qarışacaq demişəm. Bunu 2-3 il bundan əvvəl Rusiyanın gərgin anları qarışacağı savaş hər şeyi İnstagram kanalında keçmiş videolarda sən nə vaxt düz demisən deyənlərə deyirəm. Bəzilərdə TikTokda bunu deyirlər. Dostlar, qardaşlar, bacılar, Rusiyada bu olaylar gələcək savaşın daha böyütməsi üçündür. Mən bunları bax, üstündə duraraq deyirəm. Ya Privojini tırqalayıblar, vuracaq, öldürəcək, dağıdacaq, ya da Privojinin istədiyini eləyərək bu savaşı daha böyüləcək. Bu düşünərəkdən eləyən bir oyun oldu. O düşüncəsində, yəni bunu görəcəksiniz çox yaxın bir günlərdə. Çox yaxın günlərdə. Bunu mən deməkdə bəzilər deyir ki, qorxu. Nədən qorxuram? Mən deyirəm, Putinin onu, oyunlara, Putinin bu bildiyi işdir də, getmə də ona protiv. Gedib tutul, getmə, tutma da. O da Putin də indi öz ölkədir, Ukrayna savaşır, neyiniyir. Daxilində baş verən bu proses Putinə qarşı çox vətəndaşların, valideynlərin, orada çoxlu insanlar ölümlər olduğu üçün, konkret bir irəliyiş olmadığı üçün Putinə qarşı bir balaca gərginlik var idi də Rusiyada. Bunu biz söndürməlisi üçün, baş qarışdırması üçün burada bir hər hansı bir oyun qurmalıdır da. Yox bir Putini gələcək, dəyişəcək, çevriliş olacaq. Hə də güldürməyin adamları. Hələ ki, Prevojin Moskvanın yolundadır da, gərginlikdir də. Çıxsın da bir özünə inanan şəxs desin də bir proqnozu versin. Hal-hazırda hamısı çevriliş olacaq, gərgin olacaq. Hətta Rusiyanın vətəndaşları özləri Prevojinə dəstək mesajları yazırlar. Kişisən, mujiksən, çünki onun danışdığı sözlər, orada silah vermirsiniz, əskərlər ölür, o sözlərdir. Təbii ki, oradakı millətdə Prevojinin tərəfində də bir xeyli adamlar.
Ama iş orasındadır ki, bu oyun Putin'in özünün razılığı olmadan değil. Bu meseleler ne baş verirse Putin'in razılığı olarak baş verir. Zaman gelende siz bunları bu yakınlarda görecek, diyeceksiniz ki bunu biz de bilerek. Hatta bugün bunu bilen varsa çık danıştı. Herkes başka başka politologdan tutmuş psikologa kadar, ekstrasense kadar susuptu bugün. Ve çıkıp danışanlar da o gidebilir, bu gidebilir. Hadi biz de görürük de bunlar gidiyor da Moskova'ya. Bunun sonucu dönen de nece olacak? Diyebilmirler. Nadim bunu diyeceği, sabah bir şeyler baş verecek. Artık görme üzere olacak ne baş verecek? Çıkıp danışan çok olacak. Aa biz de böyle. Aa, öyle değil. Bu insanlara tekrar edirem. Rusya'da yaşayan bizim vatandaşlarımıza esas aitti. Bu Rusya'da halihazırda savaşa tezeden güclü tekan vermesi için. Ayağa kalkmak üzere olan validenlere korkutması için. Ve ha böyle nefes vermek için, teze nefes gücü vermesi için. Herbi içinde bazı böyle fikirler olan adamları için. Hamı için ha böyle bir korku, ha böyle bir tekan, ha böyle bir belki de başında duran kimlerinse üstüne atarak şerleyecekler ki aa siz başındaydınız ay ne bileyim neydi o Şoygu'du odu budu siz olduğu için bunlar baş vermedi. Putin özü sütten ağ bir melek kimi çıkartması için oynanılan oyunlar olduğu düşüncesinde ve fikrinde. Bu şahsi fikrimdi. Bu oyunla halk olarak herbide olan bizim vatandaşlar esasen de ben Rus'tan oradan gösterebilir. Bizim vatandaşlar, Müslümanlar, dostlar, Dağıstan kardeşler, her bir de olan insanlar Prigojin tarafından kalkarak her hafta bir oyuna geçseniz onun tarafından bilin ki tutup basacak başınıza oyun açacak. Dese ki biz nece eleyip Putin'in emrine kulak asıp öldürecekler mi? Bele olsa tutup basıp zaten öldürecek başınıza oyun açacak. Bunu sülh yoluyla bütün insanlar özleri millet olarak kalkıp ayağa Putin'e dememesi için bugün Putin önceden gelen bu Prigojin oyunu ortalığa salıblar ki sabah millet ölmüş askerlerin orada olan ayağa kalkıp ve Putin'den çeviriş ilemesin diye bu süni bir oyun olduğu düşüncesindeyim ben böyle düşünüyorum. İnşallah her şey sağ salamat yaxşılıqla qurtaracaq. Çünkü bizim de kardeş ülkede vatandaşlarımız orada yaşıyor. Ve bizim inanın ki destek olan ülkelerde biz deyirik Ermenistan'da Ermenilerin yanındadır Rus. Yalan söhbətdir. Rus bu dəqiqə orada gelip Türk'le razılaşmasaydı biz orada Qarabağda alabilmeyeceydi o torpaqlar. Rus'un isteği olmayan yerde kulak dibinde bir şeyler baş verebilmez Rus. Rus'un isteği olduğu takdirde çoxlu Rusya yani ülkelerde bir şeyler baş verebilirler. Vabşe de bu hamısı masonların oyunlarıdır. Burada 3. Dünya Savaşı'nın kızışmağından daha çok olmağından bəziler deyecek ki belki de bu Rusya'da savaş kurtarmak için bir çevriliş, bir gerginlik eleyerek Ukrayna'nın savaş kurtarması için bir oyun birçok politologlar belə bugünkü gün deyir. Okumuş 5-6 il ziyalı deputat seviyesinde olmuş keçmiş bazı politologlar deyir ki tür şeyde çevriliş olabilir. Bazılar deyir ki şeyde Rusya'da bu deyir şeydi savaşı kurtarması için bir hamledi. Yani Şoygu'nun üstüne atacak ki doğru eləməmsən Şoygu eləyib ve bundan da Ukrayna savaşı güya kurtarmak istəyir. Yox. Yox. Bu daha kızışacak. Bu daha gerginleşecek. Ve bunun üzerine planları başka şekilde gelecek. Ve Ukrayna'nın üzerine zapt edilmek için büyük bir. Sonra da atacak ki Şoygu'nun üstüne. Aa Şoygu ne bileyim ne. Gerasim her ne. Siz akazı düz eləmədiniz bu millet bu balalara o kadar öldü. Ortadan doğru normal olarak Putin ortada super çıkacak. Kalacak. Teze getireceği olan bakan makan o bu. Yani ki nazir o bu. Başka bir yönde savaş, başka büyük bir raketlerle orada lazım olmayan malumatlar, tanklar, o bu spisat olunmalı olanlar getdi, vurdu, kırdırdı, qəşəng pul yığdı özün için orada. Mən elə düşünürəm ha bəzilər. Qəşəng öz oyunları kurdu. İndi de büyük bir təzə avadanlıqlarla büyük savaşa getməlidir. Bu üçüncü dünya savaşa getməlidir ve gedəcək. Ve bugün çoxlu analiz eləyə bilməyən, ağlı olmayan, bəzi burada mənə özünü ağıllı hesab edən
gülen, hatta bazı kadınlar, işi gücü olmayan, bir gram ağla malik olmayan, gece gündüz politika izleyen, hislere sahip olan, prognozlara düz veren Nadim'e gülürler. Özünüze gülün. Bazı gülenler, özünüze gülün. Çünkü ona göre gülün ki, dünya savaş kulağının dibindedir. Dünya savaş Rusya ile Ukrayna arasında gitmeyecek. İran üzerinde de başlayacak. İran üzerinde de büyük oyunlar başlayacak. Ve İran üzerinde büyük oyun başlayanda Ermenistan'da biz de sakit durmayacağız. İsrail de sakit durmayacak. Türkiye de sakit durmayacak. Pakistan da sakit durmayacak. Çin de sakit durmayacak. Her bir ülkelerin arasında geçmiş torpaq problem olan ülkelerin arasında büyük savaşlar ve 2025-ci ile kadar alovlanan bir dünya savaşını biz göreceğiz. Çünkü ben bu barədə neçə illər bundan evvel öz prognozlarımda demiştim ve onu da sibutları var elimde. Dediğim her bir prognoz bugün bir çox fantamas, bəzi tupoy, onların aileler tarafından, onların üzür istedim, 56, 1-2 tane o savatsız, o bazı o onlarla pulla oturup duran bazı o bloggerler ve sayt rehberler tarafından Nadim'i pislemeye çalışır. Ağır olsun. Ağır olsun. Ya bu kadar ya, ben sizin için danışıram. Ya. Siz durup necə mene pisleyebilirsiniz? Durup deyir. Estağfurullah, özür istedim. Öz arxanı saxlaya bilmeyen adamlar ekstrasensi diye prognoz verir. Çıxır. Bir de sifətə baxanda bax da onlar. Harada bir gün efirdə danışanların blogger adında veya özür istedim sayt rəhbərlərin bir çoxları, amma ya deyil. Bugünkü gün ağıl verir millətə. Bugünkü gün blogger adına yarışma keçirdənlər var orada. Dudağları da keçmişin, üzür istedim, özünü satan fahişeler. Bugün bazı oğlanların patxodlar eləyən şirmir alarak onların sahesinde varlanarak pul kazanarak oldu blogger, oldu hanım, oldu stilist, oldu nə bilim, nə. Ha, yaxşı görək. Bu kimi insanlara kulağı astıqca geridə qalacaqsınız. Siz siyasete kulağı asın. Dünyada gedən şeylere baş veren oyunlara kulağı. Çünkü sabah balalarımızı, ailəvizi korumaq için siyasete kulağı asın. Dünyada gedən proseslere kulağı asın. Bu Putin'in oyunudur ve bu oyunu Putin'in oyunu olduğunuzu biz təxmin edə bilərik. Kimlerinsə üstüne atarak oyanmıyor, biz başa düşeceğiz. Bir. İkinci də, Gedəbəy məsələlərində, sizə demişdim çıxıb TikTok şeyində, platformasında. Dedim mi ki, bu hər hansı bir ölkənin əli olarak təxribat var burada. Demişdim. Bugün çıxıb ölkə kanalları, televiziya, ekspert durup bunu deyirsə, onda belə çıxır ki, onlar yalan danışır. Mən demirəm ki, Gedəbəy xalqın günahı var, onlar düz eləməyib, onlar... Yox, onların da haqqı var. Onlar da düz çıxıbdır, öz haqqını tələb eləyirlər. Amma onların içində bunu başqa tərəfə aparmaq istəyən, dırqalayan bəzi adamlar olduğunu sizə demişdim. Sizə demişdim ki, Gedəbəydə olan oyunlara kənardan təkan verən bəzi qüvvələr var deyə. O səs yazılılar bütün sosial şəbəkələrdə paylaşmır mı hal-hazırda? Mən onu dedim, bir gün sonra həmən təxribat yönlü sözlər bütün efirlərdə paylaşır ki, bu təkan verən bəzi təxribat yönlü insanlar var deyə. Sizlere bundan da yaxşı neye düzgün danışıb analiz eləməlisiniz ki, o bəzi özünü ağıllı hesab eləyənlər burada durub gülməsin və özləri ağıllı hesab eləməsin. Hər kəs özünü ağıllı hesab eləyir. Bir şey sizə deyim mi? Dünya idarə edən masonlar bizə nə edir? Başda hələ mason, Biden, o bu olmaqla. İnək qabağına ot verərək, su qoyaraq, onu döyüzdürür, yizdirir, onun sütünü götürür, içir, onun balasının başını kəsir, şaşlık kəsir, yiyir özlərinə. İnək ona deyə bilər mi ki, öz o xəzyayına, sən bunu benim balamı neyə götürüb kəsib kebab pişirdirsən? Yox, gələn il biri də doğur, gələn il biri də doğur, gələn il biri də doğur, sütü də verir. Bu masonlar bizim insanlarımıza
bir şeyler TikTok'tan, oktan, noktan, oktan, toktan çıxardaraq, başımızı ora qarışdıraraq bəzi fahişələrə də TikTok platforması əsasən də önə çəkərək o cür insanlara başımızı zombiləşdirərək, mən demişdim zombiləşəcəyik deyə, zombiləşmişik artıq biz. Doğru deyən sözləri insanlara baxan yox, tupoy, ağılsız baxır. İndiki TikTok çocuklara baxaraq TikToklaşma gedir. TikToklaşan bir prosesdə də millət siyasətdən, dünyada gedən prosesdən xəbəri yoxdur. Bir də görüb deyir ki, qulağı tutub TikTok çocuğu. Gəlin bura, davay əskərliyə, başına da bir dənə tank, i, dın, geç. Bu lazımdır çoxlara. Və ona görə də əziz valideynlər, gözəl insanlar, əsasən də Rusiyada yaşayanlar, hal-hazırda Putin'in qvardiyasına ona qarşı gedən bir oyun başlasa, olsa, qalxıb ona protiv getmə, sabah oyunların qurbanı olacaqsınız. Bugün əgər Putin'i devirmək istəyən bir şey kimlərsə ürəyindən keçirsə, bugün o gün deyil. Bugün o gün deyil, bu mümkün deyil. Bugün o gün deyil. Onu hələ ki NATO, Amerika, onu, bunu Putin buradan iki dənə düşmən kimi göstərərək, dünya üzərində büyük savaş gətirərək, onlar qardaşdır, dostdur, bizə elə göstərir. Bizi, bizim balalarımızı, bizi öldürəcəklər. İnan ki, bu belə də olacaq. Allah sizləri qorusun. Çıxdım ki, deyim ki, Putin oyunlara inanmayın və orada bir dəyişikliklər eləyərək, ya kimisə bu Prigojini vurub öldürə bilər, bunu qorxudaraq milləti gözündə belə bitəcək, ya da ki, ondan razılığa gətirərək, orada şoygu moygu istifa verdirərək, iliyər dəyişdirər, təzədən bu savaşı daha güclü və qatılaşdıracaq. Bunu sadəcə olaraq ikinci plan insanı cəlb eləmək, daha büyük savaşı büyük eləməsi və saçınız daha büyütməsi üçün olan bu məsələlərdir. Bunu yaşayacaq, yaxın günlərdə görəcək. Bax, bu proses hal-hazırda Prigojin-də Moskvaya doğru öz tanklarla, ordu ilə gedən bir anında, zamanında sizə mən bu dəqiqə deyirəm. Mən bunlara baxıb, yox, bu dəqiqə hər kəs orada bir təşviş içində olan bir dəqiqələrdə, bir momentdə mən sizə deyirəm. Sonra bunu çox adam deyə bilər. Qukkuli kimi belə toyuq başında olan Bayram Nurlu və onun ətrafındakı tərəfləri var. Mən onları bu yaxın zamanlarda, onlar mənə çoxlu fake profillərdən məni pisliyən SMS-lər yazıb gözündən salmağa çalışırlar. Mən onların çoxlu zibilləri var. Açacağım sizə. Qız satmaqlardan tutmuş oğraşlar orada 1000 dənə oyundan məşğuldular. Bu Bayramla Nurluya yox, onun ətrafında ona oxşayanlardan gedir söhbət. Bəzi bloggerlərdən gedir söhbət. Bu kimi işlərlə məşğul olanlar durub məni pisləməklə məşğuldur. Onun ətrafında bir dənə petux var, özünü kişi kimi aparan. Özü də yaxşı başa düşəcək kimdir. Güya bu təzə ekstra ses. Bəzi sayt rəhbərlər, bəzi politologlar, bəzi özü kimi biraz politikadan xəbər olanlar mənim dediklərimi və özləri onlara ağıl verərək, reklam eləyərək çıxardıb ortalığa, onun reklamı ilə cibivizə girirlər. Adı da qoyub ekstra ses. Dünənki Karşokda oturan bir cücə. Mən illərin ekstra sesiyəm, mən bunu 5-6 il bundan əvvəl Rusiya qarışacağına gələcəyini demişdim mən sizlərə. Mən sizlərə Rusiya qarışacağına illərə, aç Instagramda keçmiş videoları bir-bir qulaq as, görəcəksiniz çox şu şeylər. Hələ bu harasıdır? 2024-2025-ci ildə Azərbaycanda zəlzələ də olanda görəcəksiniz. Mən bunu demişəm. İndidən lazımdır. Alın yazısı var deyərək durursunuz ki, alın yazısı nədirsə odur. Alın yazısı varsa onda cəhənnəmdən cənnət niyə var? Allah alın yazısı özü yazırsa, onda cənnət cəhənnəm niyə var? Ay, bəzi savadsız cahillər. Cənnət cəhənnəm ona görə var ki, biz özümüz, öz alımızın yazımızı yazaq. Biz başımızı divara yaşamamalıyıq. Biz Rusiyada dünyada gedən prosesləri düzgün anlamalıyıq. Hər şey savaşın böyütməsi, insan azaltması, insan ölümünə doğru aparan proseslərdir. Ortada bölgə, yol, torpaq, hamısı bunlar masonlar əvvəlcədən hazırlayan kartlardır, siyasi kartlar. Çünki savaşlar olsun, texnologiya çoxalıb, insan resursu çoxalıb, bunlar çökülməlidir, azalmalıdır. Və bundan ötürü dünyada mason, insanların beyninə girmədiyi oyunlar üzərində
İnsanların beynini karıştıran oyunlar üzerinde savaşlara doğru giden oyunlar düzeldirler. Ve bugün de Moskova'da hal-hazırda giden prosesde bir oyun parçasıdır. Ben de düşüncesindeyim. Beni izlediğiniz için çok sağ olun. 2024-2025 ilde alın yazısıdır. Biz bize mertebede binada yaşayırız. Bizim binalarımızın çokları nece tiktiğini çok güzel bilirsiniz. Ona göre de bizim alımızın yazısıdır diyerek... Kimin şəraiti, imkanı varsa evi, Novostroykada evi olan həyat evi tikə bilər də. Novostroykada ev olan, həyat ən adi bir otaq, iki otaq olan gedərlər. Burada zabratda zatda bir, ona görə də kimin ki evi varsa satın, həyat evlərini alın, tikin. Çünki 2024 ya 2025 avqusta qədər, sentyabra qədər 2025-ci ilin. 30-35-40 il biz büyük bir zəlzələ Azərbaycanda görməmişik. Benim oranı görüb, yox, mən Türkiyədə də zəlzəli olacağı deyən bir şəxsəm. Bir gün qabaqdaşı demişdim. O yüzden deyirəm ki, 2025-ci ilin sentyabr ayına qədər Azərbaycanda, dünyanın çox yerində, oy, çox fəlakət, zat, tsunami, çox şeylər olacaq. Bunlar hərbi avadanlıqlarla edir, edəcəklər. Amma Azərbaycanda da belə bir zəlzəli fəlakəti bizi gözləndirir. Ona göre de indiden düşünün ki, sonra alın yazıda diye gidip betonun altında kışkıra kışkıra kalmayın. Bir çoxları da Xosunbay olmak. Xosunbay olan hiç daha önce ölüp gidir danışabilmir. Yazık o adamları ki, yakınlarımızı itirenlere. Yazık o adamları ki, aldanılarak bir oyunun parçası olarak gidip zindanlara düşenlere. Neyse, Allah bizim ülkemizi, canan prezidentimizi, onun siyasetimizi korusun. İnşallah ölkədə təxribatlara doğru gedən proseslərə getməyək, uymayaq və bilin ki, hər hansı bir təxribat gərginliyin arxasında türbə var, o var, bu var. Düz iş görməyən məmurlar əgər varsa, biz həmən məmura qarşı çıxaq, sözümüzü deyək və cənab prezidenti təbii ki çatdıraq. Yox, siz özünüzdən çıxıb nəsə eləyəcəksinizsə, cənab prezidenti sizdən daha əsəbləşəcək ki, siz bu nədir belə, biz nəyisə qurmaq üzrəyik ki, siz burada bəzi-bəzi insanların sözlərini aldanaraq təxribat törətməyə məşğul olursunuz. Etməyin, belə şeylərə getməyin və ona görə də çalışın ki, sülh yoluyla nə ediriksə, nə istəyiriksə, o cür istəyirik. Ona görə də gözəl dostlar, hal-hazırda bizim, bax belə dünyanın bir çox ölkələrində, qulağın dibində Rusiya, Ukraynada, gərginlik, İranda gərginlik olduğu təqdirdə bizdə hələ ki bir sakitsə, bu sakitliyi hələ ki qorusun. Amma indidən düşünmək lazımdır ki, prezidentin, məmurların əlində olmayan şeylər var. Zəlzələdir, fəlakətlərdir, qəflətən baş verəcək şeylər. Bunlara onlar heç nə edə bilməz. Ona görə də indidən çalışın ki, kimin binada evi varsa satın, mən elə düşünürəm. Mənə əzizlər, mənə inanlara deyirəm. Bağ evləri, həyat evləri tikin, götürün, torpaqlar var, orada özləri üçün yaşı, çünki bir də çuxurlarda, belə yerlərdə çalışın ki, sellər, sular daha çox olacaq getdikcə. O gülüb özlərinə ağıllı həsəb eləyənlər də özünüz bilərsiniz. Yəni ki, əzizini bugün mənə gülüb, sabah əzizini itirəndə özünüzə gülərsiniz. Gecəniz xeyrə, sağ olun.